Amerika Birleşmiş Ştatları prezidentliyinə demokrat namizəd vitse-prezident Kamala Harris sağlamlıq haqqında arayışı təqdim etdikdən sonra respublikaçı rəqibi Donald Trump onu yenidən qeyri şəffaflıqda ittiham edib. Söhbət sağlamlıq haqqında həqiqətləri gizlətməkdən gedir. Trump'ın komandası isə tibbi arayış təqdim etməsə də respublikaçı namizədin sağlamlığının əla vəziyyətdə olduğunu elan edib. Arayışı verməməyə səbəb kimi Trump'ın aktiv seçki kampaniyası ilə həddən artıq məşğul olması göstərilib. Kamala Harris and the radical Democrats have destroyed. Kamala Harris ve radikal demokratlar bu ştatı dağıdıblar. Kaliforniya həqiqətən də itirilmiş cənnətdir. Lakin biz onu geri qaytaracağıq. Heç şübhəniz olmasın. Biz tezliklə onu bərpa edəcəyik. Biz qatilləri, narkotik alverçilərinin bu ştatı axtının qarşısına alacağıq. Bugün Kaliforniyada yüksək inflyasiya müşahidə olunur. Vergilər, qazın qiyməti, yaşayış xərcləri həddən artıq yüksəkdir. Evsizlərin sayına və cinayətkarlığın səviyyəsinə görə bu ştat birincidir. Əgər Kamala daha 4 il hakimiyyətdə qalsa, bütün ölkə Los Angeles və San Francisco kimi miqrant düşərgəsinə çevriləcək.